Sərhəd qoşunlarının Horadit Sərhəd dəstəsinin Füzuli rayonunun Böyük Bəhməlli kəndi yaxınlığında yerləşən Sərhəd zastavasının xidmət ərazisində Sərhəd naryadı tərəfindən termal video müşahidə kameraları vasitəsilə 3 nəfər naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozması müşahidə edilib. Sərhəd pozucuları naryad tərəfindən saxlanılıb. Araşdırma zamanı onların Əfqanistan vətəndaşları Davud Əfşar Canmurad oğlu, Nadir Cümə Abdulraufoğlu və Nəcibullah Halili Abdulnəzəroğlu olduqları müəyyən olunub.